Videoya keçməzdən əvvəl videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da, videonu bəyənmək saniyələr alır. Keçək videoya. Zəngəzur dəhlizi plandan çıxarıldı. Rusiya İrəvanın oyununa gəldi. İranla aramızda imzalanan anlaşma memorandumu çox önəmli bir layihədir. Bunu Milli Azərçılamasında Cənubi Qafqaz Politologlar Klubunun rəhbəri İlqar Vəlizadə deyib. O bildirib ki, Zəngəzur dəhlizinin gecikməsi Rusiyanın ziyanlarıdır. Bu sənədin texniki tərəfinə baxsaq görə bilərik ki, İrandan keçməli Azərbaycanın qərb rayonlarıyla Naxçıvanı birləşdirən bu yeni kommunikasiyalar əslində Zəngəzur dəhlizi sisteminə daxil olan bir kommunikasiya ola bilər. Çünki Zəngəzur dəhlizi Füzuli rayonundan başlayır Cəbrayılı Zəngilanı Naxçıvan Muxtar Respublikasını əhatə edir. Bu kommunikasiyalar bizim üçün çox vacibdir. Onun bir hissəsi Ermənistan vasitəsilə keçməlidir, digər hissəsi də İran ərazisindən. Bu amil bütün hallarda bu kommunikasiyaları texniki baxımdan möhkəmləndirir, yük daşıma, sərnişin daşıma qabiliyyətini artırmış olur. Eyni zamanda burada digər kommunikasiyalar da var, misal üçün yüksək gərginlikli elektrik xətləri buradan keçəcək, eyni zamanda istisna edilmir ki, qaz və su xətləri bu dəhliz vasitəsilə gələcəkdə keçə bilər. Bu, hazırda inşa olunan kommunikasiyalara əlavə bir stimul yaradır. O demək deyil ki, Zəngəzur dəhlizindəki Ermənistan ərazisinin üzərindən keçən kommunikasiyalar İranla imzalanan memorandumdan sonra aktuallığını itirir. Yox, bu belə deyil. Zəngəzur dəhlizinin reallaşması qeyd-ərtsiz öz yerində olmalıdır. Sadəcə olaraq İrandan keçəcək bu kommunikasiyalar imkan yaradı ki, əgər Ermənistan tərəfi Azərbaycan, Türkiyə və digər iştirakçılar üçün bu və digər süni maneələr yaratsa ki, bu kommunikasiyalardan istifadə etsinlər, onlar asanlıqla İran vasitəsilə hərəkət edə bilərlər və yaxud da yüklərini İran vasitəsilə daşıya bilərlər. Bu da o deməkdir ki, Ermənistan burada şərtləri diktə edə bilməz. İranla imzalanan memorandum da bundan xəbər verir. Bu sənədin əhəmiyyəti digər tərəfdən ondan ibarətdir ki, təəssüflər olsun ki, Ermənistan tərəfi hələ də anlamayıb ki, reallıq dəyişdir. Onlar öz ərazisindən dəhlizlərin keçirilməsi üçün burada müəyyən şərtlər irəli sürürlər. Düşünürəm ki, bunlar hamısı boş söhbətlərdir, boş şərtlərdir. Azərbaycan tərəfi asanlıqla bu şərtləri üstələyə bilər. İranla olan sazişdə bundan xəbər verir. Ermənistan ərazisindən keçən Zəngəzur dəhlizi hissəsində aparılan işlərə nəzər salsaq görərik ki, orada yubanma var. Məhz elə bu yubanmanın nəticəsində İranla biz memorandum imzalamışıq və 20 qəsli işləri həyata keçirmək niyyətindəyik. Bu da Rusiyanın maraqlarına toxunur. Çünki Zəngəzur dəhlizinin dəmir yolu hissəsi Rusiyaya məxsus olacaq. Burada Rusiya Dəmir Yolu İdarəsi Ermənistan dəmir yollarını uzun müddətli icarəyə götürüb. Ona görə də Ermənistan tərəfinin bu yanaşması Rusiyanı pis vəziyyətdə qoyur. Bu səbəbdən də düşünürəm ki, Rusiya Ermənistan rəhbərliyinə müəyyən təzyiqlər göstərəcək ki, onlar öz ərazilərində gedən işləri sürətləndirsin və beləliklə bu dəhlizin Ermənistan hissəsində işlər sürətlənə bilər, yaxud da ki, bizim arzu etdiyimiz müddətdə tamamlana bilər. Bütün hallarda Ermənistan yenə də burada özünü alternativsiz marşrut kimi göstərmək istəyirdi, o da alınmadı. Düşünürəm ki, indən belə Ermənistan nəticə çıxaracaq və öz siyasətində müəyyən dəyişikliklər edəcək. Etməsə bu, onların dalanda qalmasına imkan yaradacaq. Bu da Ermənistan üçün heç də xoşa gələn olmayacaq. Çünki yaramış vəziyyətdə dalan rolunu oynamaq nəinki iqtisadi, eyni zamanda geosiyasi itkilərlə üzləşmək deməkdir. Düşünmürəm ki, Ermənistan bu seçimi edər.